gəlmişəm sərsənlə yardımına, işsizlikdən, yəni çətindir vəziyyət. Qonşum yoxdur, özüm fəhləşdi idim. Dedi, Bakıda, burada, burada 5 manata, 3 manata işləyib, ailəmi saxlayıb. Hal-hazırda bu xəstəliyə görə mənlə ailə saxlayıb. Yəni, pul yoxdur, imkan yoxdur. 190 manata yəni, mesaj, yəni, miras gəldi, mesaj göndərdi, qeydiyyatdan keçdiyib. Mənə də axtar gəldi, yoldaşıma da axtar gəldi. 2 dənə maşın, yəni, davenisim var, suyucu kim, yəni, qardaşımın atamın maşını görə mən o atqaz gəldi. Bugün nədə gəlmişəm mən? İkinci gündür, icra hakim günüdür. Yardım rayonu icra hakimi Ayaz Əsgərovun qəbul günüdür bu. Bəli, gəlmişəm qəbula, yaxınlaşmışam, girmişəm qəbula. Mənə deyir ki, məsəl üçün, mən ona biraz deyirəm, vəziyyətim çətindir, köməklik elə, iş ver ona, bir şey elə, bir yardım elə ki, dolanmı bir ay içində. O mənə qayıtlıysan bu boyda, bu boylu buxunla, sən bana nəyə gəlmişsin? Ayaz Əsgərov sənə deyir, bədənlisən, boylu buxunsan, buraya nəyə gəlmişsin? Bəs nə edeyim, harada işləyim, harada çöytəm bu bədəndə, bu bədəndə mənə xəstəliklərdən, bu qarantıda nə edeyim bu bədəndən? Deyir ki, Bakıda, yaxınlaş Bakıda işləyim, Bakıda qarantıdır. Yəni, sən dövlət işi istəyirsən, o sizə gedir ki, qul bazarına işlədir, belə çıxır. Bəli, elə çıxır da, mənə elə ki, məsəl üçün, dedim ki, 30 binə kimi qarantidir, mən belə çıxan deyir, böyle millət gedir. İşləyir, çəmin tapır, gedir işləyir, mən yəni o demək ki, qaçaqçı kimi gedir işlə. Qaçaq, Ayaz Əsgərov sənə deyir, qaçaq yoluna, ged Bakıya işlə. Bəli, deyir ki, nə təhər, o təhər, sən deyir, gedir Bəlkə də ola bilsin, bu danışdığıma görə məsələn yardımlı rayonda aparacaqlar, bəlkə aparaq məni döyəcəklər, necə mənə təkim yəndir ki, ha az görmüş, ha belə danışıb kimsə mənə döyüb, burada öldürmüş, yəni mən haqqımı tələb edirəm. İndi də gəlmişəm məşğulluq idarəsinə, 3 saatdir durmuşam burada, məşğulluq idarəsinin müdiriyyəti yoxdur orada. Saatda 3-dür, 1 saatdə abeddən keçib yoxdur, biz də gözləyirik. Dərdimi deyim, 190 manata görə, məsələn, kimi atqaz gəlmişdi, ona dönəcəksə işlərinə, dedilər, dərmanına var işləri, ayrı ki, 190 manatı onlara gəlib az təminatlı ailələrə köməkdir. O dərmanına işi paylayır, onu götürüb hərə öz damına verib, kənd sevətini məsəl üçün. Götürüb öz damlarına verib, kənd sevətinin mabini, hamısı yığıb öz damlarına işi verib, mən qalmışam işsiz. Dolanışığım yoxdur, vəziyyət çətindir. Nə xeyirli, hayda, dərdinizi kimə deyə bilmir. Bir saatı gözləyirik Fikrət Qəhrəmanov gəlsin, şükür Allaha, saat 3-4-də işləmiş Fikrət Qəhrəmanov təklif buyurur. Yarınlar məşğulluq müdürlüyü, indi təklif buyurur, gəlir. Düşəcək, düşəcək. Salam Fikrət müəllim, olar bir sual verin. Qapını bağla, bağla. Fikrət müəllim, gəl qapını bağla, onu qoy, heç kim girməsin içəri istəyir. Mən vətəndaş deyirəm, bir saat deyə millət sizi gözləyir, saat 3-dür. Saat 3-dür, 3-dür vaxtın keçib. 2-də çıxın, 2-də. Problem sənin problemindir, 2-də çıx yoxsa 4-də çıx. Yardımlı rayonda, məşğulluqda, nəhayət 3 saatdir Fikrət müəllimi gözləyirdi o. Müdiriyyəti, məşğulluqda, gəldi çıxdı, girdik qəbulinə, işçi müradət elədik, mənə iş verdi. Gör, mənə iş təklif verdiyində təklif edir mənə, çox uzun, məndən çox uzaqlarda, 230 manatdır, 20 manatdır, iş təklif edir mənə. Bu da mənim gedib gəlmək üçün mənim yaşadığım yerə yol pul edir. Sən ancaq sənin halbuki öz kəndinizdə iş var. Öz kəndimizdə dimisiyyəksə işləri var. Qarantin vaxtı, bu da bizim dövlətimiz deyib, İlham Əliyev, biz prezidentimiz deyib. Az təminatda ailələr dəstək. Az təminatda da 190 manat atqaz gəlibsə, hökumətdən gəlir yoxsa, bunu olaraq paylayır, amma xeyr, elə deyil, bizim kənddə kənd sevətimizin mavini götürüb bu işləri ancaq ehtiyacı olmayan adamlara paylayırlar, rüşvətlə, bir də qorxularından, qorxuda adamlara verirlər. Xayiş edirəm, mənim şikayətimə baxasın.